Prezident İlham Əliyev bu gün əfv sərəncamı imzalayıb. Məlumata görə əfv sərəncamı ilə azadlığa çıxanların sırasında siyasi məhbus siyasında olanlardan 7 nəfərin adı var. Bunlar Qənimət Zahidin qohumları Rüfət və Rövşən Zahidovlar, Nidaçı Elvin Abdullayev, Əbdül Əbilov, Emin Millinin qayını Nazim Ağabəyovdur. Ömürlük həbs cəzası çəkən 2 məhbusun isə cəzası dəyişdirilib. Bunlardan biri Daxili İşlər Nazirliyinin Baş Cinayət Axtarış İdarəsinin sabiq rəisi general Zakir Nəsirovdur.